Fərdi yaşayış evinin yanması 6 nəfərin xəsarət alması ilə nəticələnib. Hadisə ötən gecə Qəbələdə baş verib. Rayonun Soltan Nuxa kəndində ümumi sahəsi 120 kvadrat metr olan evin 22 kvadrat metrlik hissəsi içərisində əşyalarla birlikdə yanıb. Ailə üzvləri yatmış olduğundan onlara qonşular məlumat verib. Səsə çıxdıq, gördük ev yarısı kömək istəyir. Gəldik, görürük, yəni tüstü çıxır ev yuxarısından, yanı tüstü ev, görürük, bir nəsə narahat olur ki, pajar da ola bilər, yanğın oxşar. Və gəldik bura dediyim kimi, gəldik çatan kimi hər hər kömək elədi, kömək keçdi, buradan girmək mümkün olmadı, arxadan girdik. Hadisə yerinə cəlb edilmiş yanğın söndürənlərin səyi nəticəsində alov ram edilib və ətrafa yayılmasının qarşısı alınıb. Lakin həmin vaxt evdə olan 6 nəfər yanıq xəsarətləri ilə Qəbələ rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Ev sahibi 57 yaşlı Namiq Gülməmmədova 4-cü dərəcəli yanıq xəsarəti diaqnozu qoyulub. Onun vəziyyəti ağırdır. Evin pəncərəsindən çıxartdı yoldaşını, 2 dənə uşaq. Kömək keçdi, yəni kömək, hamı kömək uşağını, bir də yoldaşını çıxartdı. Özü də yəni bu Namiq özü bu vəziyyətdə çöl deyil, yəni yanıq vəziyyətdə, pis vəziyyətdə. Baxdıq, ayağa dura bilmir. Yoldaşı da ki, qaçırdı oyna-boyna uşaqların halini deyirdi. Uşaqları da sonradan çıxartdıq. Faktla bağlı araşdırma aparılır. Hadisənin elektrik naqilindəki qısa qapanmadan baş verdiyi ehtimal olunur.